Beynəlxalq Avrasiyaçılıq Hərəkatının lideri, Kremlin ideoloqu kimi tanınan Rusiyalı politoloq Aleksandr Dugin Ermənistan mediasına müsahibə verib. Bundan əvvəl Dugin və Rusiya parlamentinin bir sıra nüfuzlu deputatları Bakıya, daha sonra 2016-cı il aprel qələbəsindən sonra Azərbaycanın nəzarətinə keçmiş Çocuq Mərcanlı qəsəbəsinə səfər edib, Azərbaycan ordusunun əskər və zabitlərlə görüşərək, ölkəmizə dəstək mesajları verərək, Dağlıq Qarabağın qeyri-şərtsiz Azərbaycana qaytarılması barədə bəyanatlar veriblər. Rusiya Dumasının nüfuzlu üzvlərinin ölkə rəhbərliyinə yaxın olan tanınmış ictimai-siyasi xadimlərin bu addımı və daha sonra onların mətbuata verdiyi açıqlamalar Ermənistanda isterika və əsəblə qarşılanıb. Ermənistanın populyar First in Arm saytı nümayəndə heyətinin rəhbəri Kremlin ideoloqu kimi tanınan Aleksandr Dugindən müsahibə götürmək qərarına gəlib. Duginin Azərbaycanın mövqeyini birmənalı şəkildə dəstəkləyən cavabları düşmən dövlətdə böyük səs-küyə səbəb olub. Hətta Türkiyə və İran mətbuatı da öz səhifələrində bu müsahibəyə yer veriblər. Bu sensasiyalı müsahibəni Azərbaycan dilinə tərcümə edərək müəyyən hissələrini maraqlı TV tamaşaçılarına təqdim edirik. Erməni jurnalisti Maryam Qriqoryanın Cənab Dugin, İyulun 1-də siz Bakıda Azərbaycan Rusiyanın Cənubi Qafqazdakı yeganə müttəfiqidir adlı forum keçirmisiniz. Yəqin ki, bu forum ətrafında gedən müzakirələrlə tanışsınız. Yeganə müttəfiq nə deməkdir? Məgər Ermənistan Rusiyanın müttəfiqi deyil sualına Dugin belə cavab verib. Bu forum faktiki olaraq Cənubi Qafqazda formalaşmış yeni geosiyasi reallıqda Rusiyanın Bakıya yaxınlığını göstərib. Ermənistanda yeni baş nazir Paşinyanın hakimiyyətə gəlişindən sonra ki, fikrimcə o, rəhli inqilab nəticəsində hakimiyyətə gəlib, keçmiş rəhbərliklə əldə edilmiş və Qarabağda sabitliyin təminatına açar olacaq razılaşmalar ləğv edilib. Söhbət Qarabağ ətrafındakı 5-7 rayonun Azərbaycana qaytarılmasından gedir. Serj Sarkisyan bu danışıqları uzun müddət aparıb və bunun həyata keçirilməsi Rusiyanın Azərbaycanla münasibətlərinin möhkəmləndirilməsinə imkan verəcəkdir. Özdə bu, Ermənistanın ziyanına deyil, bütün xalqların xeyrinə idi. Lakin bu proses dayandırıldı və ləğv edildi. Ermənistanla müttəfiqi olan Rusiya əslində müxtəlif strateji məsələlər vasitəsilə Azərbaycana daha çox yaxınlaşmaqdadır. Paşinyanın siyasəti həmin razılaşmaları zərbə altına qoydu ki, bu da öz növbəsində vəziyyətin gərginləşməsini aparıb çıxara bilər. Həmin konfransı buna görə keçirdik. Həmin rayonların hərbi vasitələrlə deyil, sülh yolu ilə Azərbaycana verilməsi perspektivini yeni hakimiyyət şübhə altına qoyub. Bakıda mənimlə bir neçə az çox tanınmış hərbi ekspert, Dövlət Dumasının deputatı, o cümlədən hakim partiyadan olanlar və jurnalistlər də var idi. Lakin məsələ bunda deyil. Söhbət Rusiya ilə Ermənistanın arasındakı münasibətlərin dəyişməsindən yox, Azərbaycanın Cənubi Qafqazda Rusiya üçün rolunun əhəmiyyətli dərəcədə artmasından gedir və bunu görməmək olmaz. Həmçinin Rusiya ilə Türkiyə arasında da münasibətlər dəyişib və mən bunda da iştirak etmişəm. Ermənistan bu dəyişikliklərə konstruktiv yanaşmalı və onları nəzərə almalıdır. Əgər Ermənistanın əvvəlki rəhbərliyi ilə strateji məsələlərdə bəzi konstruktiv razılaşmalar əldə etmək mümkün olmuşdursa, yeni rəhbərlik də bu razılaşmalara əməl etməlidir. Bu halda heç bir problem olmayacaq. Burada erməni jurnalisti bütün normal etik qaydaları pozaraq Duginə bu sualı verir. Bir tərəfdən sülh tərəfdarı olduğunuzu deyirsiniz, digər tərəfdən Azərbaycanın 2016-cı ildə hərbi yolda işğal etdiyi Lələtəpəyə qalxırsınız. Səfərinizin məqsədini necə başa düşək? İlk növbədə, yəqin siz də bilirsiniz ki, Rusiya təkcə bu 5 rayonu deyil, bütövlükdə Qarabağı Azərbaycan ərazisi sayır. Çünki beynəlxalq hüquqda bu belədir. Odur ki, mənim ölkəmin Azərbaycan ərazisi saydığı bir yerə getməyim yetərincə adi haldır. İkincisi, Lələtəpə yüksəkliyinə səfərimiz hərbi xarakter daşımırdı, çünki mənim əlimdə silah yox idi və mən hərbi əməliyyatlarda iştirak etməmişəm. Mən sadəcə proseslərin necə inkişaf etdiyini, onların nə qədər dağıdıcı və təhlükəli olduğunu, sonrakı hadisələrin necə ola biləcəyini anlamaq istəyirdim. Demək istəyirəm ki, biz Qarabağ Azərbaycan ərazisi sayırıq və Rusiya vətəndaşlarının bu rayonda hərəkət etməsi çox normal haldır. Bu mənim həyatımdır. Mən baş verənləri öz gözlərimlə görməliyəm. İnsanların nə çətdiklərini görmədən danışmaq asandır. Müharibəni şəxsən görməsəniz, hər şey sizə çox asan gələcək. Gərək bunları yaxından görəsiniz. Odur ki, mənim burada olmağımın yetərincə əsası var. Mən heç bir qanunu pozmamışamsa, nə üçün özümə bəraət qazandırmalıyam? Mən deyirəm ki, sülh yolunun alternativi yoxdur. İnsanlar əziyyət çəkməməlidir. Qarşılıqlı güzəşlərlə, qarşılıqlı öhdəliklərə ehtiyac var. Qan tökülməsi böyük faciədir.
Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.